Bura yeni qalanın həyətidir. Biz bu pləkənlərlə aşağı düşürük. Salondan. Yəni baronların zalından aşağı düşürük. Bu bir tarixi bir məkandır. O yüzdə qala divarını, bürcləri görürük. İndi biz muzeyə gedəcəyik. Burada informasiya da var. Bu gördüyünüz kimi burada informasiya da var. Bunun planıdır. Burada isə ingilis dilində məlumatdır. Burada müxtəlif yerlərdə gördüyünüz kimi biz də Gülüstan qalasından, bir çox yerlərdən, qalalardan bu cür daşlar tapırıq. Mancanaq üçün istifadə olunan daşları görürük. Bu qapıdan içəri isə deməli arxeoloji kompleksinin olduğu yerdir. Burada arxeoloji qazıntılar aparılıb və üzə çıxıb bəzi materiallar. Bu cür memarlığı çox maraqlı bir qaladır. Qala görüntüsüdür. Buradan görünür bu qardaşlar belə bir dəbilqə istifadə ediblər. Bir hərbi məkan olduğunu göstərir. Biz indi muzeyə girəcəyik. Muzey haradan başlayır onu görəcəyik.